Havada tozun miqdarı xeyli artıb. Ekologiya və Təbiət Sərvətlər Nazirliyinin Ətraf Mühit üzrə Milli Monitorinq Departamentinin direktoru Ramal Bağirovun sözlərinə görə, hər gün olduğu kimi bu gün də Bakı və Abşeron yarımadasının atmosfer havasında monitorinqlər aparılıb. Nəticədə havada tozun miqdarının normadan dəfələrlə artıq olduğu ortaya çıxıb. Bu gündən başlayaraq, yəni ayın 9-dən başlayaraq toz dumanın norması sanitar normadan 3-4 dəfə artıq müşahidə edilmişdir bunun əsas səbəbi e, cənub şərq küləyi vasitəsilə arabir güclənməsi vasitəsilə atmosferin yuxarı qatına tozun qalxması və eyni zamanda nisbi rütubətin yüksək olması daha da özünü yuxarı qatlarda biruza verir. E, Analoji hal belə ki e, ayın 11-inəcək davam edəcəkdir. Ayın 11-i səhər saatlarına qədər davam edəcəkdir. Həkimlər bildirirlər ki, havada tozun normadan artıq olması dəridə allergik reaksiyalar və qaşınmalar yarada bilər. Eləcə də insanlar tənəffüs çatışmazlığı və mərkəzi sinir sisteminin oyadıcı təsirləri ilə üzləşə bilərlər. Ona görə də bu cür müddətdə çox gəzməmək tövsiyə olunur. Çalışıb həmin müddətdən uzaqlaşmaq birinci növbədə, ikinci növbədə çalışıb, yəni qoruyucu maskalardan istifadə eləmək lazımdır. Dəyildiyimiz kimi, atmosferdə olan bu zərərli maddələr, toz hissəcikləri, kimyəvi maddələr və müəyyən turşu hissəcikləri birbaşa ağciyərə ağız, ağız boşluğundan burun boşluğundan, yəni tənəffüs yollarından daxil olur və bundan sonra orqan da tibbi nöqteyi-nəzərdən öz fəsadlarını verməyə başlayır. Ayın 11-indən sonra küləyin istiqaməti dəyişəcək və hava normallaşacaq.